Azər Su Açıq Səhmdar Cəmiyyətinin fəaliyyətində ictimai iştirakçılığın və nəzarətin təmin edilməsi məqsədilə Cəmiyyətdə İctimai Şuranın yaradılması prosesinə başlanılıb. Azər Su Açıq Səhmdar Cəmiyyətinin sədrinin 17 Mart 2021-ci il tarixli 158 nömrəli əmrinə əsasən yaradılacaq İctimai Şuraya seçkilərin keçirilməsi və Şura üzvlərinin say həddinin müəyyən edilməsi məqsədilə İctimai Şuranın təşkili ilə bağlı seçki komissiyası yaradılıb. 4 nəfər Azər Su Açıq Səhmdar Cəmiyyətinin əməkdaşına və 5 nəfər vətəndaş cəmiyyətinin üzvlərinin rəhbərləri və nümayəndələrindən ibarət bu seçki komissiyasının ilk iclasında seçki komissiyasının sədri seçilib, eyni zamanda katibi seçilib və bundan əlavə İctimai Şura üzvlüklə bağlı namizədlərin sənədlərin təqdim olunması və qeydiyyat alınması ilə bağlı 1 aprel 30 aprel tarixlərində müraciətlə bağlı müraciət olunma imkanları ilə bağlı qərar qəbul olunub. Deməli, İctimai Şura 11 nəfərdən ibarət olunacaq və burada əsasən bu sahədə biliyi, təcrübəsi və bu istiqamətdə bir fəaliyyəti olan vətəndaş cəmiyyətinin üzvlərinin qeydi nümayəndələr və rəhbərlərindən təşkil olunacaq və artıq may ayının birinci yarısında bu şuraya seçkilərin keçirilməsi və artıq şuranın formalaşdırılması işləri həyata keçiriləcək. Bilirsiniz ki, bu cənab prezidentin müvafiq sərəncamına əsasən ictimai iştirakçılıq haqqında qanun qəbul olunub və bu qanunun əsasən hər hansı bir dövlət qurumunda, hər bir dövlət qurumunda deməli ictimai qərarların qəbulunda, eləcə də şəffaflığın təmin olunmasında, müştəri məmnun təmin olunmasında vətəndaş cəmiyyətinin üzvlərinin iştirakının və ictimai rəyin nəzərə alınması xüsusi qeyd olunub və bunu nəzərə alaraq Azər Su Səhmdar Cəmiyyəti artıq İctimai Şuranın yaradılmasına qərar veribdir və deməli iclasda Azər Su Səhmdar Cəmiyyətinin Hüquq Departamentinin rəis müavini Yaşar Ağayev seçki komissiyasının sədri seçilibdir və artıq bu istiqamətdə işlərimiz davam edəcək. Dediyim kimi may ayının birinci yarısında şuraya seçkilər təşkil olunacaq, təmin olunacaq və şura formalaşdırılacaq. Ümumiyyətlə gələcəkdə Azər Su Səhmdar Cəmiyyətinin fəaliyyətində, abonentlərlə münasibətlərdə hər hansı bir qərarların və yaxud da ki, hər hansı bir dəyişikliklərlə bağlı təkliflərin hazırlanmasında həmin bu vətəndaş cəmiyyəti institutlarının eləcə də həmin bu şura üzvlərinin iştirakı çox vacibdir və bu da öz töhfəsini verəcəkdir. Xüsusən də bilirsiniz ki, Azər Su Səhmdar Cəmiyyəti vətəndaş-məmur münasibətlərinin azaldılması və şəffaflığın təmin olunması ilə bağlı kompleks işlər aparır. Artıq bizim 19 elektron xidmətimiz mövcuddur ki, vətəndaşlar heç bir yerli kanal idarələrinə Azər Su Səhmdar Cəmiyyətinə müraciət eləmədən bütün məlumatları əldə edə bilər, bütün müraciətləri edə bilər. Eyni zamanda bizim su portalımızdır, yəni belə deyək, hər bir abonentin şəxsi kabineti kimi hətta istismara verilib, bundan istifadə eləməklə Azər Su Səhmdar Cəmiyyətinin onlayn formada istənilən xidməti ala bilərlər.